Kemalənin gələcək arzuları yalnız Orxanla bağlıdır. Ən böyük arzun nədir? Ən böyük arzum, mən bura Orxan üçün gəlmişəm. Əlbəttə ki, Orxanla bağlı bir arzudur. Ailə həyatı qurmaq. Yarımada da kiçik və hamının toplaşa biləcəyi bir toy. Mən ağ gəlinlikdə, Orxan yaraşıqlı bir bəy kostyumunda. Belə, çox kiçik bir toy. Belə arzun olub ki, ona çata bilməmişsən. Bəli. Nə idi? Deməsəm olar. Yoxdur. Deməsəm. De. Ata ilə bağlıdır. Atasız böyümüsən? Bəli. Amma anam ata da olub, analıq da eləyib. Ən çox atalıq eləyib amma anam mənə. Sərt olub. Anam sərt deyil. Yeri gələndə çox sərt olubdur, bəli. Amma yeri gələndə elə yumuşaq olub ki, onun anlamaq belə çətindir, demək belə çətindir onun əziyyətlərini. Hazırda harada olmaq istəyərsən? Anamın yanında. Haradasa, mən onu cəmi iki dəfə görmüşəm həyatımda, onda uşaqlıqda. Ayrılmışsınız? Bəl, anamdan tam ayrılıbdı. Bacın, qardaşın var? Tək uşaqım. Çatdığın arzuların olub? Əlbəttə olubdu. Məsəl çox üçün, olubdu. Böyüyü, yadda qalanı, ən böyük uğurun. Mənim ən çox istədiyim şey olubdu ki, musiqi məktəbində oxumaq, onu əldə eləmişəm. Turizm üzrə oxumaq, onu da əldə eləmişəm. Turizm üzrə işləmək, onu da əldə eləmişəm.